anda sizin bu başınızdaki o garaşa, anda bayrağımızın bağlı kırmızı rengi. Ben sizin karşınızda, şehit analar, sizin karşınızda şahsen baş eğdim. Siz dünyanın en gururlu insanlarısınız. Siz dünyanın en değerli, en layıklı insanlarısınız, şahslarısınız. Sonra eseriyetimizle var söhbətler vermişik. Mən Təbriz'in anasıyla, Bəxtiyar, Atası Bəxtiyarla söhbətlerim oldu. Burada ək çoxlarınızı tanıyam. Elbinin atasıyla, şəhid Elbinin atasıyla, anasıyla söhbətlerim oldu. Bu insanlarda nə qədər durur var? Bu insanlarda nə qədər dəyanət var? Bax, vətən, xalq belə insanlarla fərq edir. Və mən şəhid analarına üzümü tutdum, dedim. İndi isə bax, şəhid, şəhidlər önündə bir daha başlayacaq. Azərbaycan xalqının şərəfidir. Çoxlarımızın adı bu tarixdə qalmayacaq. Bir mənalı deyirəm. Ancaq necə ki Azərbaycan xalqı var, necə ki bu dövlət var, necə ki bu millət var, onların hər biri minilliklərə qədər hər birinin adı tarixi yaşadacaq. Bax, tarixi şəhidlərimiz yaşadı. Bu igid olanlar yaşadı. Qürur yerimizdir, fəxr yerimizdir, fəxarətimizdir. Və hər birimizin ant yerimizdir. Bu qədər insanın, bu qədər bəşəriyyətdir. Bütövlükdə götürdükdə bu xalqın ən yüksəkdə dayanan insanlarıdır. Onlar bir mənalı deyirəm, onlar dünyasını dəyişir, onlar yaşayır. Və bizim Quranımızda da var ki, şəhidlərin geri cənnətdir. Bu bir mənalıdır. Və mən əlbəttə şəhid analarından bağlı həmişə bir millət vəkili kimidir, Azərbaycan vətəndaşı kimidir. Mən bunları sizləri bir yerdə görəndə, bir toplam şəkildə görəndə əlbəttə bilirik ki, bax, bu vətən var, bu xalq var, bu vətənə, bu xalqı yaşadan mənəviyyat var, analar var. Mənim özümdə uşaqlığımda bizdə böyük bir yerdə böyümüşdük, daim olub 95-ci ilə şəhid olub. O şəhidlik nədir? O şəhidin belə deyim ki, dərdi necə çəkilir? O ananın göz yaşı nələrdir? 95-ci ildə mən bunları görmüşəm, ailəmizdə yaşanıdır. Bugün isə mən dərdim təşkilatçılarına, Süleyman Məktəbin direktoru Şahayət xanıma çox dərə minnətdarlığımı bildirirəm ki, gözəl bir tədbir keçirir. Şəhid Təbriz Həsənovun xatirəsinə həsr olunmuş bu tədbir. Mən də belə deyim ki, təşkilatçılarına çox ürəkdən təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Və Təbrizin keçdiyi həyat yoludur, Təbrizin qəhrəmanlığıdır. Bunların hamısını mən əzbərə bilirəm. Və mən bir hadisənin şahidi oldum. Təbrizin dəfn mərasimində mən iştirak etdim. Və Ələt Mənnətlərəm ki, demişəm, Ələt Mənnətlər mənim ikinci bir doğma yerimdir. Mən anadan olduğum yer qədər Ələtə bağlayam. Burada işləmişəm, burada yaşamışam, buradakı insanlardan həmişə qayrı görmüşəm, diqqət görmüşəm. Və 87-ci ildən Ələtlə bağlı bir insanım. Və çox deyək ki, tədbirlərdə olmuşuq, müəyyən rəsmi, qeyr-rəsmi tədbirlər olubdur, mərasimlər olubdur. Və hər birini Allah rəhmət eləsin. Ancaqdan ki, bölgüçdə bütün şəhidlərimizə Allah rəhmət eləsin. Təbrizin dəfn mərasimində təkcə Ələt yox, Azərbaycan iştirak elədi. Deməli, maşınların biri, bax, bu məktəbdən biz götürdük Təbrizin nəşini. Maşınların arxası insanların burdaydı, əvvəldə Qəbristanlıqdaydı. Bax, bütün o qədər, bax, şəhidini belə dəfn etdilər. Şəhidinə belə qiymət verdilər. Və şəhidin məzarı başında onun xidmət etdiyi ordunun rəhbərliyi Azərbaycan bayrağının Bəxtiyarı qardaşımıza təqdim etdi. Yəni, bütövlükdə bir qısa bir ömür yaşasa da, ancaq ki, bütövlükdə Azərbaycan tarixinə düşür, Təbriz Həsənovun. Bir daha ruhu şad olsun, bir daha Allah atasına, anasına səbir verəcək, Azərbaycan xalqına səbir verəcək. Və biz çox yaxın müddətdə bütün şəhidlərimizi, bütün analarımızın o istəyinə, arzuna çatacaq. Aprel döyüşlərinin biz bayaq
Qarabağda danışdı, aprel döyüşlərini biz qurulunda yaşadık. Və büyük Ali Baş Komandanımız, ölkə prezidenti İlham Əliyev, ülkümüzdə Azərbaycan xalqının bir prezidenti olaraq şəhid ailələrinə, şəhid analarına çox böyük diqqət göstərir, qayğı göstərir. Azərbaycan Respublikasının Rezilisiya Prezidenti Mehriban xanım Əliyeva şəhid ailələrlə bağlı bütün belə deyək, bax, əlindən gələn eləyirlər. Hər birimizin borcumuzdur. Və bizdə bu borcu yerinə yetirməkdə nümunə prezidentimizdir. Nümunə prezidentimizin övladlarıdır. Və şəhid ailələrinin problemləri ilə bağlıdır. Müəyyən, deyək ki, onların mənzil şəraitini yaxşılaşdırmasıdır. Yəni, dövlət tərəfindən bu kimi adımlar mütəmadi olaraq atılır. Ən böyük atılan adım isə onların evlatlarına, şəhidlərinə verilən qiymətdir. Analara verilən qiymətdir. Onların valideynlərinə verilən qiymətdir. İstəyir, mən elə bir tədbir var ki, orada çox danışarsam. Bax, burada isə danışmanın yeri deyil, zəfəri yeridir ki, o qələbəni yeridir ki, onları başqanlarımızda rəhbəri ilə biz onu edəcəyik və şəhidlərimizin bu arzusuna çatacaq, analarımızın bu istəyinə çatacaq. Ay analar, biraz daxilən kövrəyə adamdan çox danışmaq istəyirəm. Sizlərin qarşısında bir daha başa gəlir. Hər birimizə, nə bilim, dünyanın ən gözəl nimətini arzulayıram. Allah sizə o niməti bəxş edir, dünyanın fəlsəfəsinə varsa, indi burada bizim çox hörmətli din xadimlərimiz var. Həmişə onların məsciklərində olmuşuq. Onsuz da belə deyək ki, onlar o cənnətə qovuşur. Onsuz da onlar o öz dünyalarını cənnətdə seçirlər. Sadəcə olaraq, mən onu demək istəyirəm ki, doğrudan fərqlisiniz. Doğrudan hər birinizdən ötəri nə deyim, nələr arzulayın. Allah sizə səbir versin, şəhidlərimizin ruhu şad olsun, dövlətimiz var olsun, siz analar var olun, bir daha var olun. Bir daha şəhidlərimizin ruhu şad olsun, var olsun. Sağ olun.